Gördüyünüz bura yuxarı üstlü kənd məzarlığıdır. Bu da kəndin inəkləri. Artıq bu məzarlıqda belə geçsə həqiqətən möhkəm dava qan düşəcək ki, bax bunlar görürsünüz də, özünüz görürsünüz. Yəni deməklə söz tapıram, əsəb olduğum üçün heç nə deyə bilmirəm ki, yəni dilimdən istəmirəm artıq əsik söz çıxsın, təhqir çıxsın. Bax bu inəkləri nə edə bilərik ki? Dilsiz, ağızsız heyvanlardır. Bax bunu gətirib bura ötürən bunun sahibləri nə düşünür? Yəni görürsünüz. Gəlmişik şəhidlərimizin ziyarətinə. Hər dəfə nə vaxt bu qəbirsanlığa gəlsək, yəni bu mənzərə beləcədir. Yəni durub bu heyvana nəsə eləsən doğru düşməz. Allah özü görür, dilsiz, ağızsız heyvandır. Neyin yəsən, indi bunun yəsinə nə deyəsən? Özləri nə deyir, özləri nə anlayır, bundan başa düşmürəm. Nə bir rəsmi orqanlar baxır buna, nə kənd cəmaatı özü, yəni burada da yaşayan bu kənd cəmaatınındır da, bu heyvan da bu kənd cəmaatınındır. Yəni bu məzarlıq da bu kənd cəmaatınındır. Özləri özlərinə nə deyir, nə qiymət qoyur, mən bilə bilmirəm. Ən azından bu məzarlıqlara bir gözətçilər ayrılsın. Bəlkə onda bir bunların qarşısı alınar. Müsbət bu belə olmaz, belə insanlıq olmaz, belə ləyaqətsiz, belə şərəfsiz mal saxlayan kişilərə ar olsun ki, bax bu mallar ya yədir, bu dilsiz ağızsız mallar, mən nə deyim, bunu yəsir, harada ölüb ki, bu malla gəlib yədir onu. Hər gələndə, hər gün gələndə, mən 3 gündən bir 4 gün gəlirəm, gələndə görürəm. Hava gəlir, şəhidimizin məzarın bölündə inək, heyvan, nə qədər deyəsən ki, nə qədər? Valla belə olmaz. Belə həyat olmaz, belə insanlıq, belə qələyəqəsiz insanlıq olmaz. Şahidə beləm hörmət edir bizim millət.